Artıq yeni ilə sayılı günlər qalıb. Bu deməkdir ki, bayram bazarlıqları artıq başlayıb. Bəs görəsən hazırda qiymətlər necədir? Məhz bunu öyrənmək üçün üz tutduq paytaxt bazarlarından birinə. Satıcılar bildirdi ki, əvvəlki illərdən fərqli olaraq bu il elə də qiymət artımı müşahidə olunmur. Alıcılıq qabiliyyəti isə aşağıdır. İlk olaraq ətin qiyməti ilə maraqlandıq. Satdığımız qoyun ətinin qiyməti 8 manat. Quzu əti də 13 manat. Altım yoxdur. Çolpaların qiyməti 3 manat 50 qəpik 4 manatdır. Hinduşkanın kilosu 9 manat 10 manat. Təxminən bir hinduşka neçə kilo gəlir? Bir hinduşka 2 kilo yarım, 2 kilo 200 qram, 3 kiloya kimi. Fərə 2 kilo 200 qram, 2 kilo yarım, hinduşka xoruz 3 kilo, 3 kilo 100 qram. Xoruzla fərədə fərq var. Xoruz 9 manat, fərə 12 manat. Fərq etməz, bayramdır, bayram deyil, bizdə qiymətlər eynidir. Bayram süfrəsini plovsuz təsəvvür etmək olmur. Bazarda hər növ düyülərə rast gəlmək mümkündür. Çeşiddən asılı olaraq qiymətlər də dəyişir. Bizdə əsasən astara düyüsü deyil. Astara düyüsü 6 manata da var, 5 manata da var, 3 manata da var, 2.50-yə də var, 2 manata da var. Bazarda alıcı elə də yoxdur. Görürsünüz, özünüz bazarda siz tək tük təsadüfi biri gəlir, gedir. Meyvələr də mandarindir, astara mallarıdır. Bizdə əsasən çoxu kənd mallarıdır. 1.30-a var, 1.70-ə var, 1 manata var, 2 manata apelsin var, pomidor xiyar var, 1.70-ə, 2 manata, hər qiymətə var bizdə. Quru meyvələrin qiymətlərinə gəldikdə isə? Quru meyvələrdən var, kişmiş var, orada 12 manata, düşəndə 11 manata veririk. Qaysı var, nə bilim, aş qaysı var, belə yeməli qaysı var burada. Belə 13-ə də veririk, 14-ə də düşəndə veririk, var beləntinəsi. 9 manata aş qaysısında bayram vaxtında, yəni burada aş üçün kişmiş var, əsas aş üçün də, yəni 7 manata veririk. Nə bilim, qoz var, yəni qozlar növləri var da. Biri var ləvəngi üçün, şirniyyat üçün. Var eləncə orada 12-yə veririk, 11.50-yə də veririk. Şəndə bu indi beləncəsi var 21 manata, 20 manata. Qozun beləsi var 15 manata. Ora fındıqdır, badamdır, onlar da qiymətlər normaldir, yəni bazarda hələ ki artım olmadığı üçün bizdə də yəni artım yox. Şabalıt var eləncəsində 8-ə, 7.50-yə də veririk, qəbələ şabalıt. Var beləncə 7-yə, 6.50-yə də veririk. Xurmalar var 14-ə, 13-ə, nə bilim, var yeri gələndə var 25-ə var, 24-ə var. 6-ya var, 5-ə var. Bayramda daha çox alınan narıngidir ki, 1 manatdan başlayan qiymətlər 6 manat arasında dəyişir. Qiymətlər qalxmayıb, ucuzluqdur hamısı. Apelsin 1 manat 20 qəpik, mandalin 1 manat, limon 6-sı 7-si 1 manat, yumurta 25 qəpik, kinkan 2 manatdır kilosu, kivi də 2 manatdır. Alma 1 manatdır, nar 1 manatdır, hövsan soğan 3 manatdır. Buranın kilosu 50 qəpikdir. Mən çox razıyam, çünki elə hər dəfə bibidən alırıq, çox gözəl. Fərqli verir bütün bazardan da. Bugün çox şey almışam, indi də fikrim var ki, bibi biraz da münasib eləsə. Çolpa alacam, hündüşqat da, dadlı keyfiyyətdir. Həqiqətən də çox razıyıq. Yəni qiymətlər sizi qanedir? Bəli, hələ ki, yaxşıdır. Qalxmasa, yaxşı olacaq.